Peygamber'e dediler ki, ya Resulallah, biz ölümden korkuruz. Dedi ki, təbidir. Çünkü insan malı hardadır, orada olmak istiyor. Malınızı saxlamışsınız burada, qopub gedə bilmirsiniz. Özünüz getməmişdən malınızı ora göndərin ki, ora getmək istəyirsiniz. Bir insanın qəlbi oradadır ki, malı oradadır. Harada malı var, qəlbi oradadır. Göndərin ki, rahat köçə biləsiniz. Qurur ki, ruzunun çoxalmasının da vasitəsi onun xərclənməsidir. Xərclənməsidir. Artırır Allah ruzunu bu vasitəyə. Sən nə qədər adama infaq edirsən, kömək edirsən, onun ürəyini şad edirsən. Allah görəndə ki, sən bəndələrinə faydalısan, deyə qoy buna verim, çünki bunun vasitəsilə yüzlərə gedib satacaq. Belə çoxaldır da ruzunu. Çünki bu elə bərəkətli bəndəmdir ki, buna verirəm, həbs eləyir, özündə saxlayır, heç kəsə faydası olmaz. Amma bunun biri ilə yüzünə ruzunu bunun vasitəsilə verir. Görür, əlin açıqdır, sənə verir ki, sən xeyrə vəsilə olasan və başqalarına da sən...